Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşadı. Bugün biz xoşbəxtik ki, müstəqil ölkə kimi, azad xalq kimi yaşayırıq. Taleyimiz öz əlimizdədir. Bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Əminəm ki, müstəqillik yolunda bizim inkişafımız davamlı olacaq, uğurlu olacaq və Azərbaycan dövlət müstəqilliyi əbədi olacaq. Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir.